Elə bircə mənim evimi təmir edin, qutarsın getsin. Təmir? Bəli. Deyəsən, sən ağlı bitirmişsən axı. Mənə bax, başıma papaq qoyursan. Bəli, qoyuram. Hərdən şilafa da qoyuram. Başımın razmerində 59-dur. 59. Başımın razmerini demirəm. Deyirəm, yəni bir qiriyyətin var sənin, o papaqdan danışıram. Adam bir küçük idi, səni gecə eləyib, sən də gəlib düşmüşsən şəkin üstünə. Yoldaş Zeynalov, bu nə söhbətdir? Xahiş edirəm, sözlərinizə diqqət yetirin. Mənim namusum da var, qiriyyətim də var. Bəli, bəli, bəli.